bir varağa düşdüm. Misralarım. Özüm də bilmədən bir misra oldum. Anlaya bilmədim yazdıqlarımı. Elə hey yazdığım gözümə doldu. Qələmim də çaşıb məhəbbət yazdı. Qələmim də çaşıb məhəbbət yazdı. Necə mən özümü görə bilmədim? Qələmim nə yazdı, nə dedi, görə bilmədim. Elə qurban oldum sevgi ətrinə. Mən sevgini sətir-sətir köçürdüm. Köçürdüm qəlbimi sevgi yerinə. Bir də ayıldım ki, sevgi olmuşum. Artıq bu sevgidən çox yorulmuşam. Bilmədim, bilmədim aşiqin cəfası çoxdur. Sevdiyim o yarın vəfası yoxdur. Hələ bu dünyada sevənlər çoxdur. Necə düşdüm bu sevdaya, bilmədim. Necə düşdüm bu sevdaya, bilmədim.